çoxlu avtobus əgər tıxacda dayanırsa, deməli burada sayda problem deyil. Onun üstünlüyünü təmin edən zolaqlar şəbəkəsinin işləməməsindədir. Heç kim deyə bilməz ki, qəza olmayacaq. Qəza ola bilər, fərqli səbəblərdən ola bilər. Rauf bəy, salam, xoş gördük sizə ikincidə. Son dövrlər Azərbaycanda avtomobil nəqliyyatı ilə bağlı bir çox yeniliklər qüvvəyə minib. Mənə elə gəlir bunlardan ən vaciblərindən biri parkinq məsələsidir. Çünki uzun illərdə Azərbaycanda Nazirlər Kabineti parklanma ilə bağlı tarifləri müəyyən etməmişdi və əslində rəsmi olaraq ödənişsiz olmalı idi bu yerlər, amma biz müşahidə edirdik ki, bir çox şəhərin yerlərində qanunsuz ödənişlər alınırdı sürücülərdən. Artıq bir müddət öncə yeni bir tətbiq etmə hazırlanıb. Mobil tətbiq vasitəsilə, eləcə də SMS vasitəsilə sürücülər ödəniş edə bilər və nağd ödəniş mümkün deyil artıq rəsmi qanuna görə. Bu baxımdan mənə sizin fikriniz maraqlıdır ki, sizcə Azərbaycanda yeni tətbiq edilməyə başlanan bu parkinq sistemi qanunsuz ödənişləri aradan qaldırmağa bəs edəcək? Ümumiyyətlə bir model olaraq necə dəyərləndirirsiniz? Uğurlu bir yanaşma oldu mu parkinq sistemi ilə bağlı? Ümumi parkinq haqqında biz danışanda dayanıqlı şəhərin mobillik prinsipinin birinci elementidir. Parkinq çəkindirici alətdir. Yəni bu günə kimi bizdə işləməməsinin biz ciddi bir fəsadını görürük və bir xeyli geriləmişik bu sahədə. Amma tətbiqin işə düşməsi, ümumiyyətlə sistemin, nizamın sağlanması yolunda bu iş görülübsə, bu böyük bir addımdır və ciddi bir çəkindirici alətdir. Əgər diqqətlə fikir versək, 7 avqustdan artıq işə düşüb və müəyyən küçələrdə artıq biz bunu müşahidə edirik ki, tətbiq işləyən küçədə hələ sərt nəzarət yoxdur. Sadəcə tətbiqi işə salıblar. Amma cərimə sanksiyaları hələ ki işə düşməyib ki, yanlış parklamağa görə və yaxud aidiyyəti olmayan parklamaya görə tutalım, 50-lərin yerində saxlamağa görə. Birazdan bunun üzərinə gedəcəklər, amma ilkin olan addımlardan görünür ki, sistem işləyir. Yəni əvvəl əgər 3-4 sıra biz avtomobilləri görürdüksə, indi parklanmanın saatlıq tarifi müəyyən olunandan sonra daha nizamlı və daha çox yer var, nəinki avtomobil. Deməli, sistem işləyir və bu sistem işlədikcə də təkmilləşdirilməyə ehtiyac olacaq. Mən istərdim ki, daha da sərt nəzarət olunsun. Yəni parklanma yerləri müəyyən olunubsa, konkret yerdə saxlasın. Yəni o üfüqi nişanlama tələbini pozursa, bunun da cəriməsi tətbiq olunsun. Və yaxud qeyd olunan ərazidə əgər parklanma müəyyən olunmayıbsa, orada parklayırsa, zebranı kəsirsə, insanların hərəkətinə mane olursa, bunu sərt şəkildə qarşı almalıdır. Ümumiyyətlə Azərbaycanda ehtiyac var ki, yolu kəsənin cəriməsi ağır olmalıdır. Hətta müvəqqəti sürücülük hüququndan məhrum etməyə qədər. Çünki bu birinci elementdir. Siz əgər digər hərəkət iştirakçısının hərəkətinə maneçilik törədirsinizsə, onda sual yaranır da. Siz sürücülük hüququnu necə əldə etmisiniz? Ümumiyyətlə sürücü digər hərəkət iştirakçılarına münasibəti necədir? Sizin psixoloji durumunuz normaldırmı? Yəni bu məsələlər bir-biri ilə əlaqəli olduğundan ona görə nəzarət də güclü olmalıdır. Düşünürəm ki, sistem tam işə düşdükdən sonra mövcud vəziyyəti sağlamlaşdıracaq və yaxşıya doğru dəyişəcək. Bildiyimiz kimi mərkəz zonası 1 manat, birinci zona 70 qəpik, ikinci 40 və üçüncü zona üzrə 30 qəpik bir saat müddətinə müəyyən olunub. Hələ ki saat axşam 10-dan sonra və bazar günləri bu pulsuzdur. Amma bunu da gələcəkdə bunu da nizamlamağa düşünürəm ki, ehtiyac var ki, insanlar bu sistemə öyrəşəndən sonra bunu da nizamlamaq olar və bu da bütün neqativ halları aradan qaldıracaq. Siz qeyd etdiniz ki, parkinqin əsas funksiyalarından biri o tənzimləmə və çəkindirmə ilə bağlı ola bilər də. Bunu biraz daha açmağı xahiş edəcəm sizdən. Məsələn, biz daha çox nəqliyyat ekspertlərindən onu eşidirik ki, insanlar avtomobildən daha çox ictimai nəqliyyata önəm versələr, bu şəhərin nəqliyyat yükü baxımından daha faydalı ola bilər. Amma Bakı şəhərində məsələn ictimai nəqliyyatla bağlı
problemlər hələ də qalmaqdadır. Məsələn, avtobusların intervalının gec olması, çox dolu olması, metro şəbəkəsinin çox zəif sürətlə böyüməsi. Sizcə ictimai nəqliyyat sistemində o həmin qeyd etdiyimiz problemlər aradan qalxmadan sırf avtomobillərin parkinqi ilə bağlı birinci olaraq bu tənzimləməni etmək işə yaraya bilərmi? Çünki avtomobillə işə getməməsi üçün insanın əsas motivasiyası məncə olmalıdır ki, mən ictimai nəqliyyatla rahat şəkildə işə gedim çıxım da. Əgər biz bunu ona təklif etmiriksə, sadəcə parkinq məsələsini ağırlaşdırmaqla istədiyimizə nail ola bilərik? Yox, burada fərqli məsələlər var. Ümumiyyətlə fərqli cəhbələrdən bu islahat keçirilməlidir. Yəni siz birini etsiniz, digərini etməsiniz, sistem işlək olmayacaq. Birinci, parkinqin prioritetə birbaşa təsir edir və hər hansı şəhər sakini evindən çıxmadan artıq tətbiq üzərindən görür ki, həmin yerdə yer varmı, yoxmu və əgər yer yoxdursa, ümumiyyətlə avtomobillə çıxmağa gərək varmı sualı meydana çıxır və bu da həmçində qiymətinə görə də çəkindirir. İctimai nəqliyyata gəldikdə mən bunu bölərdim bu svetofor prinsipi ilə. Birinci, əlimizdə olan infrastrukturumuz nə qədər səmərəli işləyir. Biz onu tam potensialı üzrə istifadə etmişikmi? İkinci mərhələ artıq onun çeşidlərinin artırılmasıdır. Amma bu gün küçə yol şəbəkəmizə biz üstünlüyü təmin etməmişik. Əgər interval gecikirsə, burada demək hər zaman demək doğru deyil ki, tək avtobus sayını artırmaq. Və son günlər bu Ayna və daşıyıcılar bunu qeyd edirlər ki, avtobus sayı artırılır. Amma say artırılır və həmin çoxlu avtobus əgər tıxacda dayanırsa, deməli burada sayda problem deyil. Onun üstünlüyünü təmin edən zolaqlar şəbəkəsinin işləməməsindədir. Sərt nəzarətin olmamasındadır. Mövcud qanunvericilikdəki 40 manat cərimənin azlığındadır. Yəni bu gün əgər sürətə görə çeşidli cərimələr qaldırılıb, amma avtobus zolağına daxil olmanın cəriməsi 40 manat olaraq niyə dəyişmədi? Yəni biz əgər çağırış eləyiriksə ictimai nəqliyyata yönəlsin, İnsanlar bu ictimai nəqliyyatda sürətli hərəkəti təmin olmalıdır. Komfortlu olmalıdır, avtopark yenilənməlidir. Bu da önəmlidir. Amma hətta əlimizdə olan infrastruktur, yəni avtopark dayanmamalıdır. Və bunu təmin etmək üçün sərt nəzarət olmalıdır. Birinci mərhələ budur. İkinci, cənab nazirin də çıxışında biz bir məsələni orada qeyd olunmuşdu ki, yaxın məsafədə, yəni az məsafədə mobilliyin təmini üçün piyada, mikromobillik vasitələri üçün şəraitin yaradılması. Misal üçün 1 kilometrlik məsafədə 1-dən 3-ə qədər taksi sifariş olunursa, amma bunun əgər biz şəraitin yaratsaq və buna kimi yaradılmayıbsa, bunun da sualıdır, niyə yaradılmır? Niyə bariyerlər aradan qaldırılmır? Səkilərin bariyerləri aradan qaldırsa, insanlar həmin məsafəni piyada gedə bilər. Gedə bilməmənin səbəbi araşdırılmalıdır. Nöqtəvi həllər ola bilər. Tutalım, bir səkidir, səkinin bir hissəsi bariyer yaradır və bu da insanları həmən səkidən, hərəkətdən çəkindirir. Bu bariyeri aradan qaldırılmamasına səbəbi nədir? Və yaxud digər misal, mövcud yol şəbəkəsi çərçivəsində zolaqlarımızın enin sıxışdırıb əlavə həmən artıq qalan sahədə velo zolağın təşkil olunması. Velo zolaq təşkil olunmaqla yenə də az məsafədə mobilliyi təmin etmək üçün insanlara çeşid verirsiniz və onlar yönələcək. Bunlar az xərc, az investisiya tələb edən həllərdir. Bu milyardlar deyil. Yəni biz bir yolun tikintisi əgər çox böyük investisiya tələb edirsə, amma hər hansı mövcud yolun çərçivəsində bir üfüqi nişanlanma ilə xüsusi nişan deyək ki, delinatorlarını ayırmaq bu daha az xərc tələb edir. Amma daha tez nəticə əldə edə bilərik. Yəni bu yöndə biz iş görsək, bugünkü vəziyyəti kökündən dəyişə bilərik. Və insanlarımız özü seçəcək ki, müəyyən məsafəni piyada mı gedəcək, mikromobillik vasitəsilə gedəcək və yaxud ayrılmış avtobus zolağına sahib olan avtobusla gedəcək və ya taksi ən son variant öz şəxsi nəqliyyatı ilə. Bu olmadığı təqdirdə biz kilidlənməyə doğru gedəcəyik. Bu zamana qədər, yəni 8 ay ərzində çeşidli
ictimai nəqliyyata aid olan, yəni əlaqəli olan, misal üçün parkinqi dedik, taksi islahatı, sürətə dair olan cərimələrin artırılması və sürətin şəhərdə azaldılması yönündə tədbirlər görülüb. Amma düşünürəm ki, qeyd etdiyim məsələlərlə yanaşı, həmçinin də fiziki olaraq sürəti əngəlli həllər olmalıdır. Yəni piyada keçdiyi ərazidə təhlükəsizlik adacıqları, qabarıq ciblər, yəni uzaq məsafədən sürücülər bunu görə bilsinlər. İmkan varsa səki səviyyəsindən qaldırılmış deyək ki, keçidlər, bunu Bəsti Bağırov küçəsində artıq əyanı görə bilərik. Həmçinin Ağşəhər layihəsində də bu növ həllər var. Və bu təqdirdə artıq həm təhlükəsizlik təmin olunur, həm də insan yönümlü şəhərə sahib oluruq. Yəni bunlar kompleksdir, biri-biri ilə əlaqəlidir. Siz birini düzəltdikdə digərləri də diqqət ayırması nə gərək var və bunu düzəltdiyiniz təqdirdə artıq verdiyi sualın da cavabı artıq tapılmış olur. Siz də bu məsələyə toxundunuz. Mənim də son dövrlər diqqətimi çəkən hadisələrdən biri də odur ki, Bakı daxilində bir çox küçələrdə hərəkət sürəti aşağı salındı və şəhərin bir hissəsində hətta 30 km/saat 30 km zona var. Zonalar yaradıldı. Bunun ümumiyyətlə mahiyyət nədən var? Yəni bu sürət həddinin aşağı salmasında hökumətin məqsədi nədir? Çünki məsələn biz sosial şəbəkələr görürük ki, bəzi sürücülər buna etiraz edirlər. Sizcə bunun vasitəsilə hökumət nəyə nail olmaq istəyir və mümkündürmü? Yəni sürət həddini aşağı endirilməsi bizə paytaxt sakinləri olaraq nə qazandıracaq? İlk olaraq 2019-2023-cü il yol hərəkəti təhlükəsizliyi bir proqramı var idi. Onun haqqında danışmaq istəyərdim və o proqram 2019-cu ildə təyin olunanda hədəf götürülmüşdü təhlükəsizliyi qabardan həllər. Həmin dövrdə il ərzində 800 səhv etmirəmsə 24 nəfər yol qəzaları nəticəsində həyatını itirmişdi. Bunun 30% azaldılması yönündə proqramda müəyyən həllər nəzərdə tutulmuşdu. Amma təəssüflər olsun ki, proqram tam icra olunmadı və ölüm sayı son illər çox artan dinamika ilə artdığını müşahidə edirik. Sürətin birinci azaldılmasının əsas hədəfi insanların yol hərəkəti nəticəsində, qəzası nəticəsində həyatını itirməməsidir. Yəni hər hansı bir sürətin azaldılanda qəza olduğu təqdirdə belə orada yüngül xəsarət ola bilər. Amma sürəti azaltmadığınız təqdirdə qəzanın nəticəsi ölümlə nəticələnəcək. Və bu yöndə də bir sıra Avropa ölkələrində də, yaxın qonşu ölkələrdə də bu növ tədbirlər görülür. Şəhərin daxilində sürət aşağı olmalıdır. Çünki burada daha sıx insanlar yaşayır, hərəkət edir və burada qəza da olması qaçılmazdır. Yəni heç kim deyə bilməz ki, qəza olmayacaq. Qəza ola bilər. Fərqli səbəblərdən ola bilər. Ya hər hansı bir ehtiyatsızlıqdan da ola bilər və yaxud ciddi qanun pozuntusundan da ola bilər. Amma əsas odur ki, bu qəzanın nəticəsi nədir? Biz ən dəyərli olan insanımızı itirək, yoxsa sadəcə yüngül xəsarətlə və yaxud ümumiyyətlə xəsarətsiz keçinək. Əsas hədəf təhlükəsizlikdir. Sürücülərin arqumentləri var. Bəzi hallarda sosial şəbəkələrdə bu müzakirələrə şahid oluruq ki, bir nöqtədən digərinə getmə vaxtını uzatmağa gətirib çıxarır və yaxud daha çox tıxaca gəlib səbəb ola bilər sürətin sonrası. Yəni bu real arqumentlərdirmi bunlar? Yox, sürücülərdə sadəcə bir yanaşmada biraz yanlışlıq nədədir? Şəhər dediyimiz məkanda daha çox svetofor olmalıdır. Daha çox eyni səviyyəli keçidlər olmalıdır. Bu şəhərdir, bu magistral deyil. Və burada bəli sürücülər üçün biraz azıq narahatçılıq olur da. Bu mənada ki, hər neçə metrdən bir dayanmalıdır. Amma şəhərdə hamının avtomobili yoxdur. Yəni daha çox insanlara yönəli bir həllər olmalıdır. Və biz hər hansı bir tıxacdan danışdıqda, sıxlıqdan danışdıqda çeşid verməliyik. Çeşidin elə ən önəmlisi də piyada infrastrukturudur. Yəni biz şəhərimizi piyada gəzməyi bacarmalıyıq. Bu artıq hər kəsin öz öhdəsinə buraxılır ki, neçə metrə piyada gedəcək. Amma bu ona əsas vermir ki, bu
piyada infrastrukturu olmasın və yaxud da yarımçıq olsun, davamlı olmasın. Bir vacib məsələ də son dövrlər çox geniş müzakirə olunan məsələ taksi islahatı idi Azərbaycanda. Çünki son illər taksi istifadəsi Azərbaycanda kifayət qədər artıb və nəhayət ki, hökumət bu sahədə daha çox özünü göstərməyə, tənzimləmə etməyə başladı. Bu birmənalı qarşılanmadı cəmiyyətdə. Çünki ilkin olaraq biz o dəyişikliyi gördük ki, minimum tariflər artırılıbdı taksi sistemi ilə bağlı və eləcə də sürücülərlə və şirkətlərlə bağlı yeni tələblər ortaya çıxarılıb. Düzdür, hələ ki oktyabr ayından sonra bu tələblərin bir çoxu qüvvəyə minəcək, amma sizin indiki dövrdən baxanda fikriniz maraqlıdır ki, taksi sistemi payını itirəcəkmi sizcə bu dəyişikliklərdən sonra, yoxsa artıq insanlar öyrəşib və bu tənzimləmələr bizim taksi istifadəsi ilə bağlı davranışlarımıza bir təsir etməyəcək? Yəni taksi biznesinin Azərbaycanda gələcəyi necə görünür? Ümumi taksi bir mobilliyin təmin edən vasitələrdən biridir və ümumi sistemin içində bir elementdir. Sadəcə bizdə yalnız taksidən danışırlar, amma digərlərini unudurlar. Digərlərinin fəaliyyəti bərbad olanda, yəni ictimai nəqliyyatdan söhbət gedir. Avtobusun, metronun, elektrik qatarının, tramvayın olmaması, trolleybusun olmaması, bunlar olmadığı müddətdə bu boşluğu doldurur, taksi fəaliyyəti ilə məşğul olunur. Bu məsələnin bir tərəfi. Bizdə pandemiya dövründə daha da taksi bazarı aktivləşdi. Bunun üzərinə bir də əlavə edək ki, süni sürətdə qiymətin aşağı salınması, dempinq. Yəni bu süni sürətdə qiymətin azaldılması əslində biraz cəmiyyətin müəyyən hissəsini cəlb eləsə də ucuz qiymətlər, amma keyfiyyət və istismarçılığa gətirib çıxartdı. Keyfiyyətin aşağı düşməsinə və hər iki tərəfin narazılığına. Yəni əgər fikir versəniz, son zamanlarda bu islahata qədər həm sürücülər şikayət eləyirdi, həm sərnişinlər şikayət eləyirdi. Hər iki tərəfin şikayətin əsas götürərək hökumət elə qərara gəldi ki, burada bir nizamlamağa ehtiyac var və bu nizamlamanın içində də təlimlər də nəzərdə tutulub, etik davranış qaydaları, yeni çıxmış texnologiyalarla tanışlıq və ümumi qanunvericiliyin tələblərinə riayət olunması, vergilərlə bağlı digər qoyulmuş qaydalara əməl olunması yönündə təlimlər keçirilir və bu da ümumi taksi bazarında ciddi bir sağlamlaşdırma rolunu oynayacaq. Bu günə qədər yaranmış narazılığı aradan götürəcək.